Cəlləbat rayonu Oğrubulaq kənd sakini Babəkhasanov kəndlərinin savadsızlıq təhlükəsi ilə üz-üzə qaldığını bildirir. Həyəcan təbiri çalan tamaşaçımız 2018-ci ildə kənddə inşa edilmiş, lakin hələ də fəaliyyət göstərməyən məktəb binasının videosunu çəkərək qaynar nömrəmizə yollayıb. Şikayətçi son 3 il ərzində kənddə yaşayan məktəb yaşlı uşaqların qonşu kəndlərdəki təhsil ocaqlarına getmədiyini, lakin adlarının şagird kimi qeyd olunduğunu bildirir. Təhsil Nazirliyi ilə əlaqə saxlayaraq Oğrubulaq kənd məktəbinin vəziyyətini öyrənmək qərarına gəldik. Oradan bizə bildirdilər ki, təhsil ocağı həqiqətən də tam hazır vəziyyətdədir, lakin məktəbin təsis olunması məsələsi hələ qalıb. Bunun üçün yaxın müddətdə qərarın veriləcəyi gözlənilir. Təhsil gələcəyi nurlandıran işıqdır. Oğrubulaq kəndinin işıqlı gələcəyə çıxması ümidi ilə.